Deməli, Bərdə çəpəcəsi, Yevlax, bütün Akstapa, Qazaq, çəpəcə Gəncənin camadından doluydu. Bunlar nə qardılar? Bunlar bu kütləni tutdular, apardılar, doldurdular çəpəcəyə. Stolu qoydular oran, maşın işlədi. 5 min, 30 min verən oldu, 10 min verən oldu, 20 min verən oldu, balasının canını qutardı. Oturdular, pul yığdılar. Oturdular, pul yığdılar, meşoxlarla Bakıya pullar gəldi. Bilirsən adamı yandıran nədir? Cinayətsiz cəzadır. Bir belə oğurluğun, bir belə jülikliyin, bir belə banditliyin içində göz gəlib elə bil, bizim uşaqları görüblər. Nə istəyirsən məndən, ha kişi, mən nə qayırmışamsa? Mənim balam sizə nə qayırıb? Dədənizə söhüb, anağıza daş atıb. Nə qayırıb, bax, bu bir parça uşaq, ya mən? Nə qayırmışam sizə? Gəncə üzrə həbs edilmiş Mirzə Hüseynovun atası Ceyhun Hüseynov kanalımıza müsahibə verib. Ceyhun Hüseynovun baş verən proseslərlə bağlı müxtəlif iddiaları var. O, təqsirləndirilən şəxslərin ailələrindən müəyyən miqdarda pul vəsaiti alınaraq azadlığa buraxıldığını, övladının işgəncələrə məruz qaldığını iddia edir. Deyir ki, evini satıb pul olmasına baxmayaraq ona vəkil tutmağa icazə verilməyib. Oğlunun məhkəməsində isə haqsız gördüyü məsələlərdə etiraz bildirdikdə məhkəmə zalından çıxarıldığını bildirir. Bütün bunlara baxmayaraq Ceyhun Hüseynov övladının nəfsiyyəsində adı olacağına inanırmış, lakin bu inamı da boşa çıxıb. Danışır ki, evini satdığına görə indi kirayədə yaşayır və iş tapa bilmədiyi üçün kirayə haqqını ödəməyə də çətinlik çəkir. Övladının günahsızlığının sübuta getirilməsini, şəxsinin isə işlə təmin edilməsini istəyir. Təfərrüatlar video reportajda. İyun ayı idi. Biz yox iduq şəhərdə, yuxarıdaydı Xaşkət tərəfdə. Zəhk gəldi ki, belə-belə. Şəhərdə hadisə oldu. 2 dənə polis öldürdülər, verilədilər. Nəsə də bu hadisə baş verdi, 2 dənə polis öldü. Bizim ağlımıza hardan gəlsin ki, bizim də balamızı gətirib qoşacaqlar bu oyunun tam ortasına. Böyrünə başına yox, tam ortasına. İlkin olaraq 10 gündən sonra düzdür, mənim balamı 10 gündən sonra həbs elədilər Mirzəni. Mirzəni onu həbs elədilər, iyun ayının onu hadisədən 7 gün sonra. Həmin günü mən Mirzəyə zəng elədim, dedi, ata gəlirəm öyə, 3 nömrəli balinesa tərəfdən, körpün üstündən. Dedi, evə gəlirəm. Evə gələndə bunu yolda götürüb polis əməkdaşları, qolunu buruplar, basıblar, maşına aparıblar. Biz bunu sonradan bildik. Mirzə ilə görüşəndən sonra məhkəmədə bildik ki, nətər oldu. Uşaq öyə gəlmədi, bir gün gəlmədi, zəng elədik, 102-yə çıxdıq. 2 gün gəlmədi, 102-yə çıxdıq, 3 gün axtardıq, tapmadıq. 4-cü gün 102 ilə bizə məlumat verdilər ki, Mirzə Gəncə türməsindədir. Ona qədər də o 3 günü polis idarəsində Mirzənin otona işgəncələri yazıbdır. Başını bağlayıblar, dizinə skoşlayıblar. And olsun Allaha. Bir də eşitdik ki, Mirzə Kürdəxanıdadır. Bakıyan olsun, gəldi kimi idi bizi görüşdürən. Heç ara qoymadılar, heç bir yerə, balamızdan xəbər, ətər, telefon əlaqəsi, o bu. Hamı deyir, eşitmişik buradadır, ancaq bilmirik. Hardadır, nədir, nədir. Hamının balası nətəri, mənim də balam elə. Uşağa olmazın işgəncəsini veriblər. Bunu hamı bilir, özləri də bilir, çox qəşək bilir. Kim verib Gəncənin polisləri, Bakıdan idmançı uşaqları gətirmişdilər. Gözümüzlə görmüşük, hamısız partinin forma ilə çıxırdı uşaqlar orada presləyib, qolçomaq belə. Ancaq bu işin baş səbəbkarı Gəncə polisiydi, ədalət. Ədalətsiz ədalət başda olmaq şərtindən. Deməli, ədalətin qolçomaqları 5 minə kim adam tutmuşdular qızım. Deməli, Bərdə çəpəcəsi, Yevlax, bütün Akstapa, Qazaq, çəpəcə Gəncənin camadından doluydu. Bunlar nə qardılar? Bunlar bu kütləni tutdular, apardılar, doldurdular çəpəcəyə. Stolu qoydular oran, maşın işlədi. 5 min, 30 min verən oldu, 10 min verən oldu, 20 min verən oldu, balasının canını qutardı. Oturdular, pul yığdılar. Oturdular, pul yığdılar, meşoxlarla Bakıya pullar gəldi. Verə bilmədik, yox, heç bizi yaxın qoyan var idi ki, verək də. Bizimki cinayətkar idi. Bizə olmaz yaxın gəlmək, heç kim də bizlə söhbət eləmirdi. Məhkəməyə iş keçəndən sonra, hə, başladı telefon əlaqəsi.
iş mərkəmiyə keçəndən sonra. İşdə mərkəmiyə keçdik 4 dənə 120 ilə qızım. Bir 10 dəqiqə, 15 dəqiqə danışdıq. Dedi, mən yaxşıyam, hər şey yaxşıdır. Burada da yaxşıdır. Narahat olmayın, özünüzə də mən sizdən nəran olmayım. Mən sizdən nəran olsam, mənim surokom ağır olacaq. 4 dənə maya 120 veriblər. Eləmədiyim cinayəti, xəbərim olmadığı şey. 4 dənə 120 də ölüm stakasıdır. 2 dənə orada bənd var. Özünü müdafiə, bir də bilmirəm nə bənd. Onlardan başqa 120-nin birinci bəndindən 4-cü bəndinə kimi Mirzədə tutunu da işlər hamısı burada işin içində. 1 il 4 ay 120 ilə yatdı Mirzə. 1 il 4 ay. Kütləvi ixtişaş, bir də polisə müqavimət. Bu stakaları qoymuşdular, 4 dənə də 120 qoymuşdular. Bunlar o, bir də silah. Hə, Mirzə deməli polisə Mirzəni düşürdəndə polisin biri götürüb bunun kürəyinə, bura tokasın belinə silah qoyub. Silahı qoyanda bu da bunu tanıyırmış. Deyib, ə, Qorxan, qonşu döyülükmü, bu nə hərəkətdir? Deyib, ə, mən o sözü işlətmək istəmirəm. Biədəb, biədəb. Belə eləmə, onunla girəcəksən ora. O silahı götürdülər, silahı götürdülər. O silahı da bilməyəcək yox. Həmən silah bəlkə 200 dən adama qoyulub. 500 dən adam o silahla surok yatır bu dəqiqə. Həmən o silahlarla. O polisdəki silahlarla, o polisdəki müəyyən şeylərlə. O insanlar elə kim gəlir, qabağın o silahı qoyurlar. Bunu da qoyub belinə ki, bununla düşəcəksən, daha o silah da belindən çıxandan sonra bunu da nə işgəncə veriblər, danışamıram, pis oluram. Vəkilləri bizə icazə vermədilər vəkil tutmağa. Vəkili devlət təmin elədi. Bildiyiz, yəni o vəkillər də bunlar nə deyir, elə orada durub mollam deyəndir, vəssalam. Bir dənə müdaxilə, bir dənə ayrı bir söz, bir dənə başqa bir hərəkət o vəkillərdən görmədik. Yəni, bunların öz vəkilləri də devlət tutdu. Əgər demokratik devlətdə yaşayırıqsa, azad mərkəmədirsə, söz azadlığıdırsa, icazə ver, mən vəkilimi tutum, öyümü satdım da bu işə görə. Pulum da var idi. Verim qəşək bir vəkil tutub, səsimizi çıxardırdıq ki, burada yanlışdır, kamerada o yoxdur, siz nə danışsınız, çıxardırdılar bizə işiyə. Çıxardın bunu işiyə, vəssalam. Ya sakit dur, danışan kimi çıx işiyə, vəssalam. Ya da sakitcə dur, qulaq az. Nə qarib bu 120-lik. Kadrda göstərir, çıxıb səkin üstünə, əlində dönər, yiyir, kutab yiyir, nə yiyir. Tamaşa eləyir ora, o hadisiyə tamaşa eləyir. Ora tamaşa elədiyi yerdə götürsən uşağa olmazın 4 dənə 120-ni ver. Gördülər ədalətsizdir, yeri yoxdur. Onu götürdülər 4 dənə 120-ni. Qaldı 315, bir də bilmirəm nə idi. Kütləvi ixtişaş polisə müqavimət, maddələr yadımda deyil. Bununla da 8 il iş verdilər Mirziyə həmən zaman. Dadaş, imansız Dadaş 8 il iş verdi, ondan sonra onun 3 ilini götürdülər, 5 il qaldı və 5 ildən də bax gəlib bu yerə çıxmışıq. Mən zəng elədim əvvəlcədən Mirzəyə dedim ki, Mirzə, anağın vəziyyəti yaxşı döyülür. Nə xoş deyibdir, ağrıyır. Dedi, atama düzünü de. Xala birdən-birə oldu, 10 günün içində əməlli başlı dəyişirildi. Gətirdim bura Topçubaşova, oradan yönləndirdilər. Dedilər, qıçaların ikisi də baldırdan kəsilməlidir. Ta kəsilməlidir, yaşayacaqsa kəsilsin. O da dedi, yox, 90% ölümdür, 10% Allahın işidir. Dedim, belə kəsdirməsək, belə dedi, 8 gün, 10 gün. Elə nətəri demişdilər, 8-ci günündə də dünyasını dəyişdi. Bunu bizi tanıyanlar da bilir, bizlə əlaqəsi olanlar da bilir. Elə Mirzə dediyi Mirzə durdu. Mirzə ilə yatdı, Mirzə ilə durdu. Biz müraciət elədik ki, dəfinində iştirak eləsin. O da bir həftədən sonra gəldi bizə ki, yox, bu nə bilim bizim səlahiyyətimizdə döyülür, buna gələk kimlərsə, nə tərisə. Ancaq Konstitusiyada var bu. Konstitusiyada var, Konstitusiyanı kimdir sana, anayasanı kimdir sayar? Hansı qanun düz gedir ki, bir bu qanunda düz geçsin? Onu da bizə çox gördülər.
Evimizi satmağa bizi vadar eləyən bu Mirzənin tutulmaq məsələsi oldu ay bala. Yani mən gördüm, indi biz yerli adamlarıq da, Gəncəlilərin hamısı fəaliyyətdədir, hamı pul axtarır. Hamı deyir, pulla qurtarmaq olur. Başa düşdün, həmən momentdə mənim əlimdə elə pul yox idi. Nə bilim, elə belə cüzbi 500 min manat pul idi, onunla da işə yarayası döyülü idi. İstədilər məndən, ancaq almadılar. Bildiniz məsələ nə idi? Dedilər, hələ qoy görək, hələ qoy görək, hələ qoy görək, hələ bir nəfər də var idi, aldı pulu. Bir 5 gün saxladı, sonra qaytardı ki, yox ey, hökumət işidir bu. Valla bu mümkün deyil. Hə, bu dedi mümkün deyil, buna hökumət qarışıb, buna devlet qarışıb, bu işə pulla əmələ gəlməyəcək. Gənə kimin adamı var? Durumu ay bala göz qabağındadır qadan hanım. Gəldim indi biraz Gəncədə işsizlikdir. Mən məcburi kirə tutmalıyam, kirədə qalmalıyam. Ona görə də mənə iş lazımdır. Hələm də iş tapamıram. Gözləyirdim ay bala, gözləyirdim nədir? Paltarına kim apardım bir gün qabaq. Mirzənin adı çıxmadı. Çıxmadı Mirzənin adı, çıxmadı, sanmadılar əfəyim. Hamısı önümüdü var idi. İndi Allah qapılarını açsın, yerdə qalanların da, çıxanların da Allah canını sağ eləsin. Allah o insanları, o uşaqları var eləsin. Hamısı mənim balam kimi günahsız. Bilirsən adamı yandıran nədir? Cinayətsiz cəzadır. Bir belə oğurluğun, bir belə jülikliyin, bir belə banditliyin içində gör gəlib elə bil bizim uşaqları görüblər. Nə istəyirsən məndən, ha kişi, mən nə qayırmışamsa? Mənim balam sizə nə qayırıb? Dədənizə söyüb, anağıza daş atıb. Nə qayırıb, bak, bu bir parça uşaq, ya mən. Nə qayırmışam sizə? Cinayətini qoy qabağıma, cəzasını çəksin də. Dörd ildə yatırdırırsan, əl çəkmirsən, nə istəyirsən? Nə verir balamısan? Valla, mən günahkar burada kimi bilirəm, elə günahkar hamısı Veliyev xanlardır, bir də onu dəstəkləyənlərdir. Gəncəri pis günə qoyublar. Xanlar Veliyevin balası, bir də onun qardaşı uşaqları, biri də şeyin qudasıdır, nə idi, qoşulublar, hamısı bir-birinə, qəsdinə durublar Gəncənin. And olsun Allaha, Gəncədə bu vəziyyəti yaradan Elmar Vəliyevdir, Xanlar Vəliyevdir, bulardı. Xanlar Vəliyev əl çəkmir də bizdən. Nə qarmışıq ona bir gəlsin, otursun, ya çağırsın, gedək qabağını görüm. Dədəsini tanıyıram, anasını tanıyıram, qardaşını tanıyıram, ya o məni tanıyır. Nə qarmışıq, ay bala biz sağ. Nə verib alanmısan bizdən? Nə istəyirsən, hə biz yetimlərdən, geç səviyyən. Səviyyən ki, adamlarla gör, bazlaşa bilirsən, yoxsa yox. Adiyyatı qurumlardan tələbim odur ki, balam bıraxılsın, mənə tez tələsik bir iş nəzərdən təmin olum, heç olmasa başımı girəliyim buralarda, bir kirədən zaddan tutum, qalım, balamın bıraxılışını gözləyim.